kredit borcu olanlara şad xəbər. Pandemiya səbəbindən bank sektorunda tətbiq olunan bir sıra regulyativ dəstək tədbirlərinin tətbiqi bu il iyulun 1-nə dək uzadılıb. Bununla bağlı Mərkəzi Bankın İdarə Heyəti qərar qəbul edib. Sonuncu dəfə İdarə Heyəti müddəti bu yazın ilk ayının sonuncu günü uzadıb. Bunu Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin üzvü Vüqar Bayramov qeyd edib. Millət vəkili bildirib ki, qərara əsasən kontrsiklik kapital buferi ilə əlaqədar güzəştlərin habelə kredit öhdəliklərinin gecikdirilməsi halında əlavə cərimə faizi dəbbə pulu və digər cərimələrin hesablanmamasına və borcludan tutulmamasına, eləcə də borcalanın kredit tarixçəsinin pisləşdirilməməsinə dair kredit təşkilatlarına verilmiş tövsiyələrin müddəti 1 iyul 2021-ci il tarixinə dək uzadılıb. Eyni zamanda kredit və sığorta təşkilatlarının kapital mövqeyinin daha da möhkəmləndirilməsi, onların sərbəst maliyyə vəsaitlərinin kapitala yönəldilməsinin təmin edilməsi məqsədilə tətbiq edilmiş dividend ödənişlərinin məhdudlaşdırılması müddəti həmin tarixə dək qüvvədə saxlanılıb. Həmçinin sektorun bank kapitalına aid yeni regulyativ tələblərinə tədricən adaptasiyasının təmin edilməsi məqsədilə bazar və əməliyyat risklərinin bank kapitalının adekvatlığı əmsalı ilə örtülməsi. Habelə əmsalın minimum həddi üzrə regulyativ güzəştlərin tətbiqi müddətinin 1 iyul 2021-ci il tarixinə dək uzadılması qərarı alınıb. Qərarın sadə dildə izahatı o deməkdir ki, Mərkəzi Bank pandemiya səbəbindən yubanmalar qeydə alındığı halda banklara borcunun kredit tarixçəsinin pisləşməməsini tövsiyə edir. Mərkəzi Bank tərəfindən güzəşt müddətlərinin uzadılması təqdirə layiq haldır. Qeyd edim ki, Milli Məclisin 27 may 2021-ci il tarixli plenar iclasında pandemiya və devalvasiya səbəbindən kredit ödənişlərində yubanmaları olanların kredit tarixçəsinin pisləşdirilməməsini, yəni onların adlarının ictimaiyyət arasında qara siyahı adlandırılan siyahıya salınmamasını təklif etmişdir.